إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا إنه من يهده الله فلا مضل له إنه من يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم أرنا الحق حقا وارزقنا اتباعه وأرنا الباطل باطلا وارزقنا اجتنابه ثم أما بعد Mühterem Müslüman kardeşlerim ve bacılarım, dersimizi tövbe babıyla devam ettiririk ve bilmek lazımdır ki her bir Müslüman ve her bir insan tövbe ederken bazı şartlar var ki onlara riayet etmelidir. Bilmek lazımdır ki tövbe sözü raca fiilinden gelmiştir ve dönmeyi kayıtmak demektir. Yani bir insan tövbe ederken bunu bildirmeyi isteyir ki ey Rabbim, mən bu günahı etdim və bu günahdan peşmanam və sənin yoluva düz yoluva qayıdıram. Və dərsimizi İmam Nəvvi rahimehullah təalənin sözü ilə davam etdiririk. İmam Nəvvi buyurur ki: "Qalal ulemao, et-təubatu vacibun, et-təubatu vacibatun min kulli zənbin." Alimlər demişlər ki, deyirlər ki, tövbə hər bir günahdan vacibdir. Yəni insan hər hansı bir günah edərkən tövbə etməlidir. Ve tövbe üzerine vacibdir. Fe in kanetil ma'siye beyne'l abdi ve beyne'llahi taala la tetaallaqu bi hakkin adami feleha thalathatu şurut. Eğer bu günah hemin bu insanın, hemin bu kulun, Müslümanın ettiği bu günah Allah'la ve kul arasında olarsa ve başka insan hakkı bura girmezse onda bu tövbenin 3 şartı var. Yani bir insan günah eder ve bu günah o insanla Allah arasındadırsa tövbenin kabul olunması için 3 şart var. Ama yok, bir insan günah edip ama her hansı bir insanın hakkı var. Tutak ki kimisə malını yiyip, kimese zulm edip, kimese kimin hakkındasa gıybet edipse o zaman 3 yok, 4 şart olacaktır. Ve bazı alimler ise deyirlər ki bir şart da var, o 5. şarttır ki tövbe vaxtında olunmalıdır. O mesele de inşallah toxunacaq. Sonra şeyh buyurur ki فَلَهَا ثَلَافَةُ şurut. Bilin ki tövbenin 3 şartı vardır. اَحَدُهَا اَنْ يُقْلَعَ عَنِ الْمَعْصِيَةِ. Birinci şartı həmin günahı kökündən çıxardıb atmalıdır. Yani bir daha o günaha qayıtmamaq məqsədilə o günahdan əlini üzməlidir. O günah haqqında düşünməməlidir. Qəlbindən o günahı çıxardıb atmalıdır. Bu birinci şart. İkinci şart şeyh buyurur ki ən yəndəmə alə fi'lihə və etdiyi günaha peşman olmalıdır. Peşmançılıq. Bir insan içki içərsə, bir insan namazı tərk eləyərsə, bir insan namazı geciktirərsə, bir insan zina edərsə və s. kimi günahlar edərsə həmin bu əmələ görə peşman olmalıdır. Üçüncü şart en yazime alla yauda ileyhi ebede ve niyet etmelidir ki həmin günaha bir daha qayıtmasın. Yani insan deməməlidir ki mən günah etdim, sonra tövbe edim, sonra yenə edərəm günah, sonra bu fikir olmamalıdır. Bu fikir olarsa bu zaman insan etdiyi tövbe qəbul olunmaz. Şeyh buyurur ki فَاِنْ فُقِدَ اَحَدُ الثَّلَاثَةِ لَمْ تَصِحَّ تَوْبَتُهُ. Eğer bu 3 şarttan biri iterse onun tövbesi düzgün olmaz. Onun tövbesi Allah yanında kabul olmaz. Bir daha bu 3 şartı hatırlayırıq. Birinci şart اَنْ يُقْلَى عَنِ الْمَعْصِيَةِ. Hemin günahı kökünden çıxarıp atmalıdır. Bir daha hemin günaha dönməmək niyyətini daşımalıdır və həmin günahı kökündən atmalıdır. Yəni, tutaq ki, o günaha aparan yolları silməlidir. Əgər bir insan günah edirsə, o günahın yollarını araşdırmalıdır. Tapmalıdır və o yolları götürməlidir. Çünki, məsələn, Allah subhanahu wa ta'ala zina haqqında, Qur'an-ı Kerimdə danışanda buyurur ki, وَلَا تَقْرَبُ الزِّنَا. Zinaya yaxınlaşmayın. Allah subhanahu teala demedi ki zina etmeyin, deyir ki zinaya yaxınlaşmayın. Yani bu o demeydi ki zinaya giden yollardan uzaq olun. Ve birinci şart en yuqli'a anil ma'siyah. Hemin günahı, hemin haramı kökünden çıxardıb atmalıdır. İkinci şart en yendeme ala fi'liha. Etdiyi günaha peşman olmalıdır. Peşmançılıq çekmelidir. Tövbeni yalnız Allah için etmelidir. Demesinler ki mən tövbe edirəm. Yox. Yani bu günahı etdi,
Allah'ım ben sana tövbe edirəm. Və sözü şu, bütün insanlar günah edəndir. Bütün insanlar xateşardır. Bütün insanlar hər zaman günaha girə bilər. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, Kullu bəni Ədəmə xatta'un və xayrul xatta'inə təvvabun. Bütün insanlar, bütün bəni Adəm xata edəndir. Və davamiyyətli xata edəndir. Çünki ərəb dilində xatta sözü siğatul mübələğə babındandır. Yəni, nəinki günah edən, davamiyyətli günahı edəndir. Çünki Peyğəmbər s.ə.v. istəsəydi burada bu hədistə Kullu bəni Ədəmə xatiun və ya muxtiun sözünü işlədərdi. Yəni, bütün insanlar xata... Yox, Peyğəmbər s.ə.v. dedi ki, bütün insanlar davamiyyətli xata edəndir. Amma və xayrul xattainə təvvabun və ən gözəl xata eləyənlər və ən gözəl səhv edənlər, ən gözəl günah işləyənlər Allaha qayıdanlardır, tövbə edənlərdir. İkinci şərt dediyim kimi, həmin günaha və ya həmin etdiyi harama peşman olmalıdır. Peşmançılıq çəkməlidir ki, ey Allahım, mən bunu niyə etdim? Sözsüz ki, insan zəifdir. Hər zaman günah edə bilər. Necə Allah subhanahu teala buyurur, və xuliqəl insanu zəifə. İnsan zəif yaradıldı. İnsan zəif məxluqdur. Hər zaman hər hansı bir günahı edə bilər. Bu istisna olunmamış bir hal deyil. Amma etdiyidən sonra peşman olmalıdır. Deməsin ki, mən bu günahı etdim, sonra tövbə edərəm, sonra bir daha edərəm. Yox, bu zaman tövbə səhi olmaz və bu zaman Allah yanında bu tövbə qəbul olunmaz. Üçüncü şərt dediyim kimi, ən yazimə əllə yəudə iləyhə əbədən və niyyət etməlidir ki, bir daha o əmələ qayıtmayacaq. Bir daha o əmələ qayıtmayacaq. Əgər bu üç şərtdən biri aparılarsa, götürülərsə, Və ya düzgün olmazsa, onda tövbə də Allah yanında məqbul olunmaz. Həmçinin şeyx buyurur ki, وَاِنْ كَانَتِ الْمَعْصِيَ تَتَعَلَّقُ بِحَقِّنْ بِآدَمِي فَشُرُوطُهَا اَرْبَعَ Əgər bu günah və ya bu etdiyi haram başqa insanın haqqı ilə, başqa insanla əlaqədar olarsa, bu zaman dörd şərtdir. Artıq bir şərt də o üç şərtin üzərinə gəlir. Həzihi sələfə və bu üç şərt və ən yəbrə min haqqı sahibihə və həmin zülm etdiyi insanın haqqını halallıq götürməli. Halallıq etməlidir. Ondan halallaşmalıdır. Ondan üzr istəməlidir. Fə inkənət mələn əv nəhvəhu rabdəhu iləyh. Əgər budir. Mal olsa, tutaq ki, kiməsə zülm etdi, kiminsə malını götürdü, kiminsə haqqını götürdü, kimdənsə rüşvət aldı və s. və s. və s. kimi əməllər olarsa, bu zaman o həmin adamdan, tövbə edən insan zülm etdiyi adamdan halallıq istəməlidir və ya və o malı ona qaytarmalıdır, şərtdir. Yəni, bu üç şərti, tövbənin üç şərtini edir və üzərinə də həmin bu dördüncü şərt əgər insan haqqı ilə əlaqədərsə onu maldırsa onu sahibinə qaytarır. Və in kənət həddə qadfin və nəhvəhu məkkənəhu minhu əv tələbə əfvə. Əgər hər hansı bir töhmət üzərində isə, tox ki, hər hansı bir zina edərsə, vəliyəzü billə, hər hansı bir elə bir töhmətlə üzləşərsə, həmin töhməti və ya həmin bir əməli qazidən və ya hakimdən istəməlidir ki, o hakim ona hökm kəssin. Çünki başqa adamın haqqı ilə əlaqədardır. Və in kənət qibətən istəhəlləhu minhə. Əgər qibət edərsə, gedib həmin adam haqqında həmin adamdan halallıq almalıdır. Yəni, tövbə etməlidir üç şərtlə və həmin adamdan da halallıq götürməlidir. Və Alimlər burada bir gözəl bir söz deyir. Deyirlər ki, əgər qeybət edərsə, o həmin adam, qeybət olunan adam bu qeybəti eşitməzsə, qoy ona gedib deməsin. Yalnız onun üçün neynəsin, dua etsin, onun üçün istiğfar diləsin. Yox, əgər eşidərsə, gedib ondan halallıq alması daha gözəldir. Və yəcibu ən yətubə min cəmi'i zunub. Və şeyx buyurur ki, deyir, bütün günahlardan tövbə olunmalıdır. Müsəlman insan, Mömin insan, ağıllı insan günah edərkən tövbə edir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisdə buyurduğu kimi gün ərzində 70, başqa rivayətdə isə 100 dəfə tövbə edərdi. Şeyx buyurur ki, فَاِنْ تَابَ مِنْ بَعْضِهَا صَحَّتْ تَوْبَتُ Əgər müxtəlif günahlar edirsə, məsələn, tutaq ki, zinə edir
ve içki içir. İçkiden tövbe ederse ama zinanı devam ederse onun tövbesi sahidir. Yani tövbe ettiği emel hansıdırsa ve şartlar uygundursa inşallah tövbesi sahidir. Ama o bursi emel ise haram bir emel ise yine de onun için günah kazandırır ve Allah'ın yanında günahkardır. Sonra şeyh buyurur ki diyor: "Vakad tezahara delailul kitab ve sünneti ve icma'ul ümmeti ala vücubet tövbe." Diyor: "Kur'an ve sünnetin delilleri açık aydın olmuştur ki tövbe bütün insanlara vacibdir." Her bir insan, her bir Müslüman tövbe etməlidir. Tövbədən qaçmamalıdır. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem halbuki Allah subhanahu teala onun keçmiş və gələcək günahları bağışladığı halda Allah'a 70 dəfə və başqa rivayətdə 100 dəfə tövbə edərdi. Hətta ondan soruşanda ki, ya ey Allah'ın elçisi, ya Muhammed sallallahu aleyhi ve sellem, Allah sənin keçmiş və gələcək günahları bağışladığı halda nəyə görə özünə bu qədər əziyyət zülüm verirsən? O isə əfələ əkunu abdən şəkura, məyər şükredən bir qul olmayayım mı? Deyə cavab vermişdi aleyhissalatü vesselam. Və tövbəyə ait Quran-ı Kerimdə çoxlu ayətlər var. Və bu ayətlərdən də biri Allah subhanahu teala buyurur: "Vətubu ilallahi cəmiyən, əyyuhəl mu'minunə ləalləkum tuflihun." Vətubu ilallah, tövbə edin. Ey möminlər, cəm bir şəkildə hamılıqla, istisnasız, əgər möminsinizsə, ləalləkum tuflihun, bəlkə nicat tapasınız. Yəni, ey möminlər, Allaha qayıdın, Allaha tövbə edin və hamınız istisnasız, bəlkə nicat tapasınız. Yəni, bu ayətdən tubu əmirdir və usul elmində belə bir qayda var. Əl-əmru yəqtədi əl-vücub. Əmir vacibliyə subuddur. Əmir vacibliyə dəlalətdir. Əgər Allah subhanahu deyirsə tubu, deməli əmirdir. Yəni, bu da vacibdir. Yəni, hər bir müsəlman istər günah edərsə, istər etməzsə, tövbə etməlidir və tövbədən qaçmamalıdır. Allah subhanahu buyurur ki, və tubu ilallah. Allaha tövbə edin, Allaha qayıdın. Tövbə etmək dediyi şey lüğətdə qayıtmaqdır. Cəmiyən, hamınızla, istisnasız. Heç kim deyəməz ki, yox, mən günah etmirəm, mənim qəlbim təmizdir, mən haram etmirəm, haram yiyim. Xeyr, Allah subhanahu deyir, cəmiyən, hamılıqla, bir yerdə, istisnasız. Əyyuhəl müminun, ey möminlər. Burada da bir şərt artdı ki, insanın tövbə etməsi üçün gərək mömin olmalıdır. Əgər kafir tövbə edərsə, onun tövbəsi qəbul olunmaz. Çünki o ən böyük küfrün içindədir. O günahdan əvvəl gərək küfründən tövbə etməlidir və küfründən İslam'a qayıtmalıdır, dinə qayıtmalıdır ki, Allah subhanahu wa ta'ala onun tövbəsini qəbul etsin. Həmçinin başqa ayda Allah subhanahu buyurur: "Və əstəğfiru rabbakum thumma tubu iley." Allah'a istiğfarda olun. Allah'tan bağışlanmaq tələb edin. Allah'tan bağışlanmaq istəyin. Thumma tubu iley. Sonra isə tövbə edin. Və ona görə bəzi alimlər istiğfarla, Allah'tan bağışlamaqla tövbə arasında fərq qoyublar. Deyirlər ki, ümumən istiğfar Allah'tan bağışlamaq istəmək, istər insan günah etsin, istər də etməsin. İnsan deyə bilər, Allahım məni bağışla, Allahım mənə rəhm et. Bu istiğfardır. Amma tövbə isə müəyyən bir günahdan və ya haramdan ötürü olan bir əməldir. Hansı ki, qulla Allah arasında olan bir bağlılıqdır. Bəzi amillər də deyiblər ki, yox, istiğfar və tövbə eyni məfhumlardır. Həmcə Allah subhanahu da başqa deyir, Ya yuhəlləzinə əmənu, eyman edənlər. Yenə də buradakı nida iman edənlərdir. Fikir verin, yəni iman edənlər də tövbə etməlidir. Baxmayaraq ki, iman edib. Çünki bayaq hədisdim ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kullu bəni Adəmə xatta, bütün bəni Adəm xata edəndir. Bütün bəni Adəm günah edəndir. Və xayrul xatta inə təvvabun və ən gözəl xata edənlər də tövbə edənlərdir. Və ona görə Allah təala demədi ki, bu ayədə, ey insanlar, və ya demədi ki, ey təkcə müsəlmanlar və ya ey xeyr, dedi, ey iman edənlər. Yəni, burada istisna olunmur ki, iman edən də hərdən günah və ya böyük günah istərsə də, böyük günah olsun, istərsə də, kiçik günah olsun və istərsə də haramlar olsun, istisna olunmur ki, o insan iman edibsə, deməli, onu edə bilməz. Xeyr. Allah Osmanlı deyir, Ya yuhəlləzina əmənu, tubu ilallah, ey iman edənlər, Allah tövbə edin. Tövbətən nəsuha. Ya yuhəlləzina əmənu, tubu ilallahi, tövbətən nəsuha. Allaha ixlaslı bir şəkildə
tövbe edin. İhlaslı bir şekilde, yani bu dediğim dört şerti emel ederek Allah'a tövbe edin. Bir daha o günaha kayıtmayacak ve o günahı yerinden kökünden atacak ve ettiği günaha pişman olacak. Bu şartlara riayet ederek Allah'a tövbe edin. Allah Subhanahu Teala müminleri ve insanları bu tövbeye çağırır. Ve insan her zaman günahtan çekinmelidir. Bacardığı kadar. Sözsüz ki insan zayıftır ve insan her zaman günaha maruzdur. Amma bacardığı kadar tövbe etmelidir. Çünkü alimlerin böyle bir sözü var. El ma'siyatu beridul kufur. Günahlar küfre aparan bir yoldur. İnsan günah ederse ve günahlarında davamiyet ederse Allah Subhanahu ve Teala onun kalbinden olan imanı götürer ve bir zaman bakar ki artık hiç İslam'da değil. Ne namazı var, ne İslam'ı var, ne de dini var. Ve insanların günah etmesi normaldir ve Allah Subhanahu ve Teala bunu Kur'an-ı Kerim'de ve Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerde bunu istisna etmeyip ki bir insan günah edebilir. Hatta Peygamber sallallahu aleyhi ve sellem hadislerin birinde buyurur ki: "Lev lem tuznibu la zahaba Allahu bikum ve caa aqwaman yuznibun ve yestagfirun." Eğer siz deyir günah etmeseydiniz Allah sizi götürerdi. Allah sizi götürerdi ve sizin yerinize günah edip ve tövbe eden kullar getirerdi. Yani bu hadiste de görünür ki Allah Subhanahu ve Teala'nın rahmetindendir ve Allah Subhanahu ilmindendir ki her bir insan günah edebilir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki: "Mes, eğer siz günah etmeseydiniz Allah sizi mahvederdi. Allah sizi yer üzerinden götürerdi ve sizin yerinize başka bir kavim getirerdi ki hansı onlar günah edip ve sonra ise istiğfar edip ve tövbe edip Allah'ın dinine kaydardılar." Allah Subhanahu ve Teala başka ayet ise buyurur: "Kul ya ibadiyellezine esrafu ala enfusihim la taqnatu min rahmetillah. İnallaha yaghfiruz zunuba cemia." Ey öz nefslerine zulmetmiş kullarım, ey günah etmiş kullarım, ey haram etmiş kullarım, la taqnatu min rahmetillah. Allah'ın rahmetinden ümidinizi üzmeyin. Fikirleşme ki Allah Teala seni bağışlamayacak. Ben bu haramı eledim, ben bu günahı ettim. Allah Teala yok, hayır. Allah Subhanahu Teala diyor: "La taqnatu min rahmetillah." Allah'ın rahmetinden ümidinizi üzmeyin. Niye? İnallaha yaghfiruz zunuba cemia. Çünkü Allah bütün günahları bağışlayandır. Ve ayenin sonunda gelen cemia bütün günahları istisnasız, hatta şirk bile. Şirk İslam'da en büyük günahtır. En büyük. Zinadan da böyle, içkiden de böyle. Çünkü Allah Subhanahu buyuruyor: "İnallaha la yaghfiru en yushraka bih ve yaghfiru ma duna zalika limen yasha." Allah asla ve asla özüne şerik koşanları asla bağışlamaz. Ama şirkten başka istediği şahsa başka günahı bağışlar. Ve şirk eden insanın cennete girme şansı yoktur. Çünkü Uca Rabbimiz buyurur: "İnnehu men yushrik billahi faqad harramallahu aleyhil cenne ve ma'vahun nar." Hakikaten kim Allah'a şerik koşarsa Allah ona cenneti haram eder ve onu cehenneme salar. Ve şirk öyle bir günahdır ki bütün emelleri batıl eder. Her hansı bir hayır emel insan ederse ama onda şirk olarsa, onda büyük şirk olarsa onun bütün emelleri batıl olar. Ama insan da hiç de fikirleşmemelidir ki günah ederim, tövbe ederim. Allah Teala bağışlayandır, Allah Teala rahmedendir. Hayır, Allah Subhanahu Teala bağışlayandır ve rahmedendir. Ama başka bir taraftan da Allah Subhanahu Teala gazabı da, azabı da ağırdır ve çetindir ve güçlüdür. Hemçin ona göre alimler buyurur ki: "Men abadallaha ala khawfin vahdahu fehuvel hururi." Ey harici. "ومن عبد الله على رجاء وحده فهو مرجئ ومن عبد الله على حب وحده فهو زنديق ومن عبد الله بالحب والرجاء والخوف فهو مؤمن موحد." Alimler buyuruyor ki kim Allah'a tekçe korku üzerinde ibadet ederse, yani Allah'ı sevmezse, ancak Allah'tan korkarsa, korkarım Allah Teala bana azap verer, Allah'ın rahmetinden ümidini üzerse, o haricidir. Harici firkesindendir, havaricilerdendir. Ve kim Allah'a ancak ümitle ibadet ederse Allah Teala bağışlayandır. Günah etsey problem değil. Günah edey Allah Subhanahu Teala bizi bağışlayacak. Allah Teala Kur'an-ı Kerim'de deyir: "Ben bağışlayıram." Peygamber sallallahu aleyhi ve sellem bu hakta bize deyip, hayır. Kim Allah'a ancak ümit ederek ibadet ederse o murciyedir. Ve bu da zalalet firkelerindendir. Ve kim de Allah'a sevgiyle ibadet ederse o zındıktır. Dinde değil. Kim Allah'ı sevirse ve Allah'ın azabından korkmursa
ve ümidini kesirse veya kesmirse ancak Allah'ı sevir. Deyir ki, ben korkmuram Allah'ın azabından, ben korkmuram Allah'ın gazabından, yalnız onu sevdiğim için ibadet edilemse o zındıqdır, dinde değil. Ve kim Allah'a mehabbetle, sevgiyle, ümidle ve korkuyla ibadet ederse فَهُوَ مُؤْمِنٌ مُوَحِّدٌ, o esil mümin ve esil tevhid ehlidir. Mühterem kardeşler, bir daha şartlarımızı yadımıza salaq. Birinci şart, bir insan veya bir mümin günah ederken, en birinci tövbe ederken bu 4 veya 5 şartı bilmeli ve ona əməl etməlidir. Birinci şartımız, həmin günahı kökündən çıxartmalıdır. İkinci şartımız, həmin günaha peşman olmalı. Üçüncü şartımız isə niyyət etməlidir ki, bir daha o günaha qayıtmayacaq. Və dördüncü şartımız dediyi şey, əgər bu haqq insan haqqı ilə əlaqədərdirsə, kiminsə haqqını, malını yeyibsə, kiməsə zülm edibsə və ya kiminsə dalınca qeybət edibsə, həmin insandan halallıq almalı, malını götürübsə malını qaytarmalıdır. Və beşinci şərtimiz, alimlər də buyurur ki, beşinci şərt gərək tövbə vaxtında olmalıdır. Və iki vaxt var ki, insanın tövbəsi qəbul olunmur. Bu hansı vaxtlardır? Birinci vaxt, ölüm gələndə. Çünki ölüm gələndə artıq insan ölüm mələyini görür, artıq insan anlayır ki, artıq ölümdür və tövbə etmədiyi bir əməl üçün tövbə edir. Və Allah subhanahu teala o zaman onun tövbəsini qəbul etmir. Uca Rabbimiz buyurur, وَلَيْسَتِ التَّوْبَةُ لِلَّذ۪ينَ يَعْمَلُونَ السَّيِّئَاتِ حَتَّى اِذَا حَضَرَ أَحَدَهُمُ الْمَوْتُ قَالَ اِنِّي تُبْتُ الْآنِ. O kəslərin tövbəsi qəbul olunmur ki, onlar günah edərlər və günah etdiyidə onlara ölüm gəldiyidə isə onlar deyərlər ki, inni tubtul ən, mən indi tövbə edirəm. Allah subhanahu buyurur ki, biz onların tövbələrini qəbul etməliyik. Onlar günah etdiyi halda o günahdan peşmançılıq çəkmirlər və o günahdan əl çəkmirlər, amma ölüm gəldiyidə isə deyərlər, mən indi tövbə etdim və bu insanların günahı və ya tövbəsi qəbul olunmur. Necə ki, Firavun öldüyü halda, artıq ölüm ona gəldiyi halda tövbə etdi. Hətta Allah subhanahu teala buyurur, Əl-ən, indi mi tövbə etdin? Və qad asayta qablu və kuntə minəl mufsidin. Sən bundan əvvəl Allaha asi oldun və yer üzərində fitnə fəsad edənlərdən oldun. İndi mi tövbə etdin? Və ikinci vaxt, hansı ki, qiyamətin əlamətləri gəldiyi halda, artıq insan qiyamətin əlamətlərini gördüyü halda Allah subhanahu wa ta'ala onun tövbəsini qəbul etmir. Hər hansı bir əlamət, çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, وَلَا تَنْقَتُوا التَّوْبَ حَتَّى تَطْلُعُ الشَّمْسُ مِنْ مَغْرِبِهَا. Və tövbə kəsilməz, tövbə hər zaman qəbul olunar, ta ki günəş məğribdən çıxmayınca. Və bu da qiyamətin əlamətlərindəndir ki, hansı ki artıq bilindi ki, qiyamət yaxınlaşır və gəlir. Və Allah subhanahu teala başqa ayədə buyurur ki, يَوْمَ يَأْتِ بَعْضُ آيَاتِ رَبِّكَ لَا يَنْفَعُ نَفْسًا اِيمَانُهَا لَمْ تَكُنْ آمَنَتْ مِنْ قَبْلُ اَوْ كَسَبَتْ فِي اِيمَانِهَا خَيْرًا. Bizim bəzi əlamətlər gəldiyi halda insanın imanı ona fayda verməz. Artıq insan görür ki, qiyamət yaxınlaşır və ya qiyamətin əlamətlərindən biri gəlir, insan tövbə edir, ey Allahım məni bağışla desə, Allah subhanahu teala buyurur ki, biz onun tövbəsini qəbul etməliyik. Və istəyirəm burada Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gözəl əxlaqı və gözəl nümunə kimi sizə bəzi əməllərindən misal çəkim. Bilirsiniz ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizim ümmət üçün bir ibrətdir. Bir ibrət qaynağıdır. Allah Subhanahu taala buyurur: "Laqad kana lakum fi rasulillahi usvatun hasana." Artıq bilin ki, sizin üçün peyğəmbərdə gözəl bir ibrətlər vardır. Və hər bir müsəlman peyğəmbərimiz sallallahu aleyhi və səlləmə bacardığı qədər oxşamalı və ibrətləri yalnız ondan, peyğəmbərdən götürməlidir. Baxın, peyğəmbər sallallahu aleyhi və səlləm Allah Subhanahu taala onun haqqında Quran-ı Kərimdə "Və mə arsalnaka illə rəhmetən lil aləmin." Ya Muhammed, biz sənə aləmlər rəhmət olsun deyə göndərdik. Onun haqqında buyurduğu halda başqa ayədə Allah Subhanahu buyurur: "İnneka lələ xuluqin azim." Ya Muhammed, sən doğrudan da gözəl bir, böyük bir əxlaq üzərindəsən.
bu ayetleri ona dediği halde başka ayette وَلَوْ كُنْتَ فَظَّنْ غَل۪يذَ الْقَلْبِ لَنْ فَضُّ مِنْ حَوْلِكَ Ya Muhammed, eğer sen sert kalpli bir insan olsaydın, senin yanındaki olan insanlar senden üst çevreldi, senden kaçardılar. Allah Teala başka ayette değil, لِيَغْفِرَ لَكَ اللّٰهُ مَا تَقَدَّمَ مِنْ ذَنْبِكَ وَمَا تَأَخَّرَ Ya Muhammed, biz senin ettiğin ve geleceğde ettiğin ve edeceğin günahları bağışladık. Bu halde Ebu Hureyre'den radıyallahu teala anhu'dan gelen hadiste buyuruyor ki قال سمعت رسول الله صلى الله عليه وسلم يقول Ebu Hureyre buyuruyor ki Allah'ın peygamberinden, Allah'ın elçisinden eşittim ki değil, böyle değil. Vallahi inni la estağfirullah ve etubu ileyhi fil yevmi ekthara min 70 marra. Allah'a and olsun ki ben Allah'a gün erzinde 70 defeden çok Allah'a tövbe ederim. Yani bu peygamber sallallahu aleyhi ve sellem o demeyi değil ki peygamber sallallahu aleyhi ve sellem günahkar tövbedir diyor. Bunu hemçinin bizim için ibret olsun diye biz Müslümanlar peygamberimiz sallallahu aleyhi ve sellem'i okşayak diye ondan misal kimi istifade edey diye onu özümüze ibret ve bir müellim kimi götürey diye peygamber sallallahu aleyhi ve sellem öz emelleriyle gösterirdi ki peygamberimiz 70 defa günde Allah subhanahu aleyhi ve sellem'e tövbe ederdi. Bakın Allah subhanahu teala onun geçmiş ve geleceği günahlarını bağışlamıştı. Onun hakkında ya Muhammed biz seni alemlere rahmet olarak gönderdik demiş. Peygamber sallallahu aleyhi ve sellem çok mulayim. Her zaman hikmetli bir insan günde 70 defa Allah subhanahu teala'dan bağışlanmak isterdi. Başka hadiste ise Peygamberimiz sallallahu aleyhi ve sellem buyuruyor ki Kala Resulullah Allah'ın elçisi dedi. Allah'ın peygamber dedi ya eyyuhan nas tubu ilallah ey insanlar Allah'a tövbe edin. Tövbe sözümden manası dediğimiz kimi Allah'ın yoluna kaydın. Peşman olun. Ettiğimiz emellerden çekinin. Cemaatin hakkını, malını yemeyin. Gıybet edemeyin. İnsanlara zulüm etmeyin. Fe kaydın Allah'ın yoluna. Tubu ve tövbe metep sözünden. Nece Allah subhanahu deyir. İleyhi ed'u ve ileyhi metep. Ben Allah'a çağırıram, Allah'ın yoluna çağırıram ve dönüş de onadır. Meteb sözü tevbe fiilindendir ve tevbe de hemen bu fiilden, bu sözden gelip. Ve Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki tuğbu ilallahi ve istagfiru. Ey insanlar Allah'a tövbe edin ve Allah'tan bağışlanma isteyin. Fe inni etubu fil yevmi mi'ete marra. Çünkü ben Allah'a gün erzinde 100 defa tövbe ederim. Bir rivayette 70 ve bir rivayette ise Peygamberimiz sallallahu aleyhi ve sellem 100 defa Allah subhanahu teala tövbe ederdi. Hemçinin mühterem Müslümanlar bilmeyimiz gereken esas kaydalardan da biri eğer her hansı bir insan günah ederse o günahı açıp insanlara başka insanlara dememelidir. Ve o günahla fəxr eləməməlidir. Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerin birinde böyle buyurur. Kullu ümmeti muafa illa'l mucahirin. Bütün insanlar, bütün ümmetimden olan Müslümanlar ve insanlar bağışlanacaktır. Yalnız günahlarını açıp başka insanlara diyenlerden başka. Ona göre her hansı bir insan her hansı bir günah veya haram ederse koy onu başka insanlara açıp demesin ve hemin emelle fəxr eləməsin. Çünkü Allah yanında bu büyük bir günahlardandır ve haramdır. Ve bu günahı açmak Nece Peygamberimiz sallallahu aleyhi ve sellem hadiste buyurur ki deyir, izah edir en ya'mela racul bil leyli an amelen thumma yusbihu ve kad satara Allah fe yekul ya fulan amiltul bariha keza ve keza. Kişi gece vakti bir günah edip sonra ise seher açılanda Allah subhanahu da o günahı örter. Ama o ise o günahı açır öz dostuna veya öz yakınına veya öz tanışına der ki ey fulan ben dünen belə bir emel ettim. Belə günah ettim. Necə etdim? Nə formada etdim? Və bu, İslamda qadağan olan əməllərdəndir. Allah subhanahu wa ta'ala bilmək lazımdır ki, Allah subhanahu wa ta'ala rəhməndir, rəhimdir, bağışlayandır, qulunu sevir. Amma Allah subhanahu wa ta'alanın qəzabı da şiddətlidir. Allah subhanahu wa ta'ala buyuruyor, vəttəqün nər, oddan qorxun, cəhənnəm odundan qorxun. Allah subhanahu wa ta'ala bağışlayandır, bəli. Hər bir günahı, hətta şirki belə, İçki, zina, kumar, her bir şey Allah subhanahu wa ta'ala insan tövbe etse ve peşman olsa
Allah subhanahu teala onu bağışlayar. Necə hədislərin birində Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki deyir, Yəbna Adəm, innəkə mə dəutəni və rəcəutəni qafartu ləkə alə mə kənə minkə və lə ubəli. Ey Adəm oğlu, ey Adəm, ey insan, sən əgər mənə dua etsən və məndən bağışlanmaq istəsən, hansı əməlin üzərində olursan ol, mən səni bağışlayaram, heç fikir vermərəm. Yəbnə Adəm, ləv bələğət zunubukə ənənəs səmə, thümmə stəğfərtəni, qafartu lək. Ey Adəm oğlu, ey insan, hətta günahların səmaya çatsa belə, o qədər çoxlu günah olsa belə, yenə səni bağışlayaram və sənin günahına fikir vermərəm. Yəbnə Adəm, لو أتيتني بقراب الأرض خطايا ثم لقيتني لا تشرك بي شيئا لأتيتك بقرابها مغفرة. Ey adam oğlu, ey insan, əgər sən mənə yerlər qədər günahla gəlsən, sonra isə mənə heç bir şey şərik qoşmasan, yalnız mənə dua edərsənsə, yalnız məndən istəyərsənsə, qurbanı yalnız mənə kəsərsənsə, sonra isə məni heç bir şeyə şərik qoşmasan, mən də sənə yerlər qədər məğfirətlə bağışlamaq, Allahın rəhmi ilə, Allahın bağışlanması ilə gələrəm və sənin günahına fikir vermərəm. Və müsəlman heç zaman günahı gözündə kiçiltməməlidir. Hər zaman kiçik günahı böyük görməlidir. Çünki sələflərimiz, sahabələr, tabinlər, alimlər kiçik günah edəndə onu gözlərində böyük görərdilər. İndi isə insanlar böyük günah edir və onu kiçik görür və ona görə qəlb ölür. Necə İbnül Qeyyim rahimehullah Əd-Dəu və Dəva kitabına buyurur ki, deyir, Yənbəqi ən yə'ləm əv ən yü'ləm ənəz-zunubə vəl-məasi tədur və lə şək. Bilmək lazımdır ki, günahlar, Allaha isyan, Allahın hədlərini aşmaq, haram iş görmək insana zərər verir. Ənə dararaha fil qulubi kə dararis sumumi aləl əbdən. Və bu ziyan bədənə zəhər təsir etdiyi kimi insana da təsir edər. İnsanın qəlbini öldürər, insanın imanını azaldar, insanı Allahdan uzaqlaşdırar. Kə dararis sumumi aləl əbdəni alə ixtilafi dərəcətihə fil darar. Və bu zəhər insanın etdiyi günahların müxtəlif olması səviyyəsindədir. Məsələn, sözsüz ki, zina edənlə söyüş söyən bir dərəcədə deyil. İçki içənlə başqa kiçik günahlar edən bir dərəcədə deyil. Və bu zəhərin də dərəcəsi var. İnsan kiçik günah edərsə, ona kiçik ziyan olar. Böyük günah edərsə, böyük haramlar işləyərsə, onun bədəninə və ya qəlbinə böyük bir zərər gələr. Və insan dediyi kimi günahı kiçiltməməlidir. Günaha baxmamalıdır. Kimə asi olduğuna baxmalıdır. Səni heç nədən yaradan, sənə hər bir şey verən, ruzulandıran, səni yaşadan, sənə həyat kimi neymət verən, sən kimə asili etməsinə baxmalsan. Baxmamalsan ki, günah balacadır və böyüdür. Necə sələflər buyurardı? Lə tənzur ilə siğril xatiyə, və ləkin nzur ilə azaməti mən asayid. Günahın balaca olmasına baxma. Kimə asi olmasına bax. Sən gör, kimə asili edirsən? Allaha. Amma baxma ki, günah balacadır. Günahı kimə qarşı etdiyinə bax, onu fikirləş. Və hər zaman insan gərək həmin günahları gözündə böyütməlidir və ona alışmamalıdır. Bəzi insanlar harama alışıb, içki içir, zina edir, riba götürür və s. faiz götürür və bunu elə başa düşür ki, elə anlayır ki, bu belə də olmalıdır. Çünki artıq bu günah onda kökləşib, kök atıb. Və insan bu şeylərdən uzaq olmalıdır. Mömin bu şeylərdən uzaq olmalıdır. Sələflər deyərdilər, sələflər belə bir gözəl bir şey deyərdilər. Deyərdilər ki,
بقدر ما يسخر الذنب عندك يعظم عند الله. Ne kadar ki günah senin yanında balaca olacak, Allah'ın yanında büyüyecek. Yani sen ne zaman ki o günaha balaca gözden bakacaksan ve o balaca günahı edeceksen ve edeceksen ve edeceksen, o Allah'ın yanında büyüyecek ve büyük olacak. Ve bi kadri ma ya'zumu indeke yeshuru indallah. Ve o kadar ki sen o günaha büyük bakacaksan, yani o günahın mahiyetini anlayacaksan ve günah ettiğinden sonra Allah'a derhal tövbe edeceksen, o günah büyük olsa bile Allah'ın yanında küçükleşecek, balaca olacak. Ona göre Peygamberimiz sallallahu aleyhi ve sellem hadislerin birinde buyurur ki, eğer mümin insan günah ederse onun kalbine bir kara bir nükte olar. Yani günah artık bir kara nükte kimi kalbinde kalar. Ve sözsüz ki kalp esastır. İnsanın salamat olması, insanın fikirlerinin düzgün olması, davranışının, ahlakının düzgün olması, onun kalbinin düzgün olmasından neticelenir. Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur, ele ve inne fil cesedi mudga. Ey insanlar, bilin ki insanın cesedinde bir et parçası var. İza saluhat saluhal a'mal kullu. Eğer bu et parçası güzel olarsa, imanlı olarsa bütün ameller de güzel olar. Ve iza fesedet fesedel a'mal kullu. Eğer bu et parçası pis olarsa, imansız olarsa ve bu kalpte Kur'an'dan hiçbir ayet olmazsa, Peygamber sallallahu aleyhi ve sellem hadislerinden bir hadis olmazsa bütün ameller de pis olar. Ve insanın kalbi esastır. Ve kalbe fikir vermezsen, necə ki temizlenirsen, paltarı yursan, kalbi de yumalsan. Çünkü kalp sözü Arap dilinde çevrilen demektir. Her zaman çevrilebilir. Hiç de fikirleşme ki ben bugün müminim ve mümin halda da olacağım ve mümin halda da öleceğim. Çünkü Yüce Rabbimiz buyuruyor, ya eyyühellezine amenu ittakullaha hakka tukatih. Ey iman edenler, Allah'tan lazımınca korkun. Ve la temutunne illa ve entum muslimun. Fe yalnız Müslüman halınızda ölün. Bakın, ayet iman edenler, ey iman edenler Allah'tan korkun diye başlandı. Ama yine de Allah subhanahu teala bizi haberdarlık etti ki, ama bakın, bakmayarak olabilsin iman edesiniz, sonra ise velayazu billah Müslüman kimi ölmeyesiniz. Ona göre Allah Teala diyor ki ve la temutunne illa ve entum muslimun, ve yalnız Müslüman halınızda canınızı tapşırın. Ve Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki deyir, eğer mümin insan her hansı günah ederse onun kalbinde bir kara bir nokta yaranar. Eğer o hemen o günahtan tövbe ederse, hemen günahtan çekinerse ve hemen günaha pişman olarsa o nokta silinir. Ama yok, günaha devam ederse, başka günahlarla meşgul olarsa, başka haramlarla meşgul olarsa o kara nokteler çoğalar ve bütün kalbi bürüyer ve o zaman kalp de öler. Artık o kalpten iman çıkar. Artık o insan imanın lezzetini hissedemez. Artık o insan İslam'ın mahiyetini anlamaz. Çünkü insanın kalbi mühimdir. Ve insan kalbiyle anlayır. Ve sözümün sonunda veya dersimizin sonunda demek isteyelim ki bütün bu hutbeni eşidenler, bu dersimizi eşidenler emellerine tövbe etsinler. Çünkü Uca Rabbimiz Kur'an-ı Kerim'de ya eyyühellezine amenu tubu ilallah, ey iman edenler Allah'a tövbe ede, tövbe edin diye çağırır. Ve gelin bu çağrışa emel edey ve günahlardan uzaklaşaq ve günahları gözümüzde, kalbimizde, fikrimizde balacalaştırmayaq, onları büyüdeyik, hatta kiçik günah olsun diye. Cemiyetin veya ümmetin sağlam düzgün olması için özümüzü düzeltmeliyiz. Birinci özümüzden başlamalıyıq. Kalbimizi düzeltmeliyiz. Emellerimizi ıslah etmeliyiz ki cemiyet de düzelsin. Her özünden, öz ailesinden, öz yakınlarından, kohumlarından başlasa, onları pis emellerden, narkomaniyadan, içkiden, kumardan,
pis-pis əxlaqsız əməllərdən uzaqlaşdırsa, cəmiyyətimiz də düzələr. Və bunun üçün çalışmaq lazımdır. Çalışmaq lazımdır ki, insanları düz yola gətirək. Çünki bizim ümmət ən xeyirli ümmətlərdən biridir. Uca Rəbbimiz buyurur, Kuntum xayra ümmətin, uxricət linnəs, təmuruna bil mə'rufi və tənəhəvna anil munkar. Siz ümmətlərin içində ən xeyirli ümmətsiniz. Nə əməlinə görə? Təmuruna bil mə'ruf. Çünki siz insanları yaxşı işə dəvət edərsiniz. Yaxşı işə sövq edərsiniz. İnsanları yaxşı işə çağırarsınız. Və tənhəvna anil munkar və pis işlərdən isə çəkindirərsiniz. Xüsusən də cavanları, cavanları pis işlərdən, pis adamlardan, əxlaqsız əməllərdən, zinadan, narkomaniyadan uzaqlaşdırmaq hər bir müsəlman və möminin borcudur və onun üzərindən haqdır və qiyamət günü həmin insan sorumludur. Əgər həmin insanlar qonşumuzda, qohumlarımızda və ya ailəmizdə varsa, çalışın onları islah edin. Başqa ayda Allah Subhanahu buyurur: "Valtekum minkum ummetun yed'una ilal hayr ve ya'muruna bil ma'ruf." O insanlardan olun ki, hansı ki o insanlar başqa insanları xeyrə dəvət edər. Xeyr dedikdə İslam'a, imana, əxlaqa, gözəl tərbiyəyə, böyüklərə hörmətə, ata, anaya qarşı gözəl davranışa, bunlar hamısı xeyir əməllərdir. İnsanları içkidən, qumardan, insanları pis adətdən uzaqlaşdırmağa. وَلْتَكُمْ مِنْكُمْ أُمَّةٌ يَدْعُونَ إِلَى الْخَيْرِ وَيَأْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْهَوْنَ عَنِ الْمُنْكَرِ O insanlardan, o ümmətdən olun ki, hansı ki onlar başqa insanları xeyrə və gözəl işə çağırar və onları o işə sövq edər. وَيَنْهَوْنَ عَنِ الْمُنْكَرِ Və pis işlərdən, ədəbsizlikdən, içkidən, qumardan, faizdən isə başqa insanları çəkindər. وَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Və məhz nicat tapanlar da onlardır. Və çalış, buna əməl et və hər zaman çalış, tövbə et. Hər zaman bu hədisi yadında saxla ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gün ərzində 70 başqa rəvayətdə isə 100 dəfə tövbə edərdi. Və sallallahu aleyhi və səlləmə təslimən kəsirən ilə yevmiddin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.